Sağ olun Mustafa. Yeni YouTube videoma hoş geldiniz. Sonunda uzun zamandan sonra yeni bir YouTube video çekmeye karar verdim. Bu videomda demeyeceğim. Bundan sonra uzun videolar atmaya devam edeceğim. Çünkü hemşire belirlediğim zaman en az 2 aydan sonra video atarım. Ama bundan sonra çalıştığım kadarıyla tez tez YouTube videoları çekip atmaya çalışacağım. Çünkü bence artık uzun videolar çekmeye vaktidir. Çünkü videolarımı çoğunu ben Instagram'da, TikTok'ta paylaşıyorum. Ve onlar da 1 dakikadan çok paylaşabilmirəm. Əslində paylaşabilirəm. Amma çalışıram ki, bir dəqiqəlik videolar seçim ve o məlumatları bir dəqiqə içində yerləşdirim. Amma görürəm ki, her şey yerləşdirmək olmur. Ona görə uzun videolar çəkmək vaxtı da artıq deyə düşünürəm bence. Bu arada məni Instagram'dan izləmirsinizsə oradan baxa bilərsiniz. Çünki videolarımın çoxunu orada paylaşıram ve TikTok da ola bilər. Əgər daha çox Amerika hakkında video görmək istəyirsinizsə Instagram'dan izləyə bilərsiniz və yaxud da ki, TikTok'dan izləyə bilərsiniz. Bu videoda sizə mən Amerika'da getdiyim zalı göstərəcəm. Yəni həqiqətən çox mükəmməl bir zaldır. Siz də görəcəksiniz. Düz qiyməti çox bahadır biraz. Amma məncə o rahatlığa dəyir. O zalı göstərəcəm. Bir də mənim Instagram'da verdiyiniz bəzi sualların cavabını uzun şəkildə verməyə çalışacağım burada. Yəni ondan əlavə isə özümə nə alış-veriş edirəm, bəzi şeylər almalıyam. Onları alacağam marketdən. Bir də marketdəki bəzi qiymətləri göstərəcəm. Bu arada saçımı kəstirmişəm uzun zaman sonra. Düzdür, əvvəlki YouTube videolarımda saçımın uzun halını məncə görməmişdiniz. Çünki çox əvvəl çəkmişəm o videoları. Həm də şapka gördüm videolarda görsən bir saçımızın olduğu, amma artıq bundan sonra qısa saçla davam edəcəm. Məsələn belə rahatçılıq dərəcə ki, yaxşıdır. Belə xoşum gəlir. Saat hazırda 12-dir. Günortaya doğru gedirik. Biraz gec durdum bugün. İndi səhər yeməyimi yiyəcəm. Səhər yeməyini yeyəndən sonra gələcəm məşqə. Sizə zalı göstərəcəm. Zaldan çıxandan sonra isə gələcəyik marketə. Biraz alış-veriş eləməyə və söhbət eləməyə. Ondan qabaq gələn gedək sıralarımızı göstərim. Bu arada bu kompüteri təzə almışam. Sistem blokunu Black Friday'da almıştım. 1400 dolardan 300 dolar indirimi düşmüştü. 1100 almışam. Ve ekrandaki ekran 27 inç değil mi sayında? Ekranda 265 dolar almışam. Klaviyatura ile mouse'a üstünde gelip ekran. Kompüteri daha rahat edit eləmək üçün aldım. Çünki laptopda artıq eləyə bilmirdim yetləri. Həm ekran balacaydı, həm də ki yorulurdum eləməkdən. Amma ara sıra da uşaqlarla Counter-Strike oynayırıq. Otağı çox sevmirəm, otaq dağınıqdır biraz. Ona görə buradan promo keçid eləyək. Gəlin sizə şey göstərim. Səhər-səhər duranda ən xoşum gələn yeməyi. Səhər duran kimi o yeməyi özümü düzəldirəm, yeyirəm, sonra çıxıram evdən. Bu möhtəşəm səhər yeməyi üçün ilk olaraq bizə tərəzi lazımdır. Nə lazım olduğunu deyəcəm indi. Bir dənə belə bir qab lazımdır. Bir dənə belə bir gerkules lazımdır. Oatmeal. Deməli, bundan 80 qram yeyirəm. Tərəzi niyə lazımdır, onu deyim. Çünki bunu özümə uyğun miqdarı tapmışam artıq. Nə az, nə çox. Çox qoyanda bəzən çox sulu olur, nə bilim, çox olur, yeyə bilmirəm. Ona görə özümə uyğun miqdarı tapmışam. Həmişə 80 qram gerkules tökürəm. Sonrasında göstərəcəm necə olur. 85 oldu. Bundakı 40 qramında 150 kalori var. Yəni, bu hal-hazırda gördüyünüz təkcə burada 300 kalori var. Sonra bunun üzərinə isti su tökürəm. Bu qədər yaxşıdır. İsti sudan sonra hardasa təqribən 15 dəqiqə falan gözləmək lazımdır. O da nə dayanamız bunu? O kimindi? Yəni görürsə artıq dəyişibdir qıvamı. İndi gəlin bəzi şeylər əlavə edək bunun üstünə. Belə bir şey var. Bunu normalda şirindir. Pancake'in üzerine falan tökübə edirlər. Üzerinde biraz bunları atıram ki, biraz dadı değişsin, şirinlik versin. Bəzən qarışdıraq biraz. Üzerine belə bir yoğurt tökürəm. Bunun bir dənəsi bəs edir. Yenidən qarışdırıram bunu. Və son bir step qaldı. Və bu qədər bəsit. Yemək istəyirsən? Yox, istəmirəm. Niyə? Nə istəyirsən axı? Yox, Tövşən bəy, istəmirəm. Qəşə görsən? Mən bunu fırlayacağım. Qəşə görsən, daha da çox qəşə idi. Daha da çox qəşə idi. Məncə yoxlayayım bu sərlər. Həm yüngül yeməkdir, həm də daha çox qəşə idi. Həm də ki, xeyirli deyərim. Nəysə, mən bunu yeyim, çıxaq. Yedəyəm, məşqələmiz. Ola bilər. Ramiz mənə belə bir şey deyib ki, mən nə vaxt 75 kilo olsam, bu da başlayacaq məşqə. Oy, indi görək də, 1 ilə, 2 ilə, 3 aya, bəlkə. Yox, 1 ay ərzində 5 kiloya yaxın qalxdım. 62 idim, 67 oluram bizə. Məktublarını açırsan, ki mənə bəhanə ilə sevgilimdən məktublar gəlir. Hansı bəhanə ilə yenəşməsə yazırsan. Hə? Qoru yazsın da. Hansı bəhanə ilə kimə şəkil atırsan, söhbət açırsan ki,
sana gelen mektuplarım. Ne demek istedim? Ne demek istedim? Hayır öyle şey. De ona, de havanın yağışlı olduğu bahanesiyle yaz. Ona geç sevdiğini söyle. Yemek yerseniz. Bir yer söz soruşun, söz soruşun. Sence Amerika'da durduk yerde pul kazanma mümkün de? Yok yok, mümkün değil. Ancak işlemeli, sen saat başına almalısın. Ama ben kazandım bugün. Bu narkotik ne? 240 dolar almıştım ona. Düşün Black Friday'de, iş hafta kesmemiş üstünde. Black Friday'de düştü 130 dolara. Geçtim, anketim kaytardım bunu. Tezden en narkotik tezden aldım 110 dolara. Hep 110 dolar ben kartıma kaytardılar. Son yedin yani. Abi, işlemiştin abi. Hadi 2 hafta arzında kaytarabilirsen de normalde. 2 hafta arzında kaytardım. 110 dolar ne? Ne dedin sana? 110 dolarla çeyiz. Başka hayırım oldu. Ha, çok güzel. Oturduğum yerden 110 dolar qabağa düşmək. Evden çıxdım, gedirəm məşqə doğru. Saçım falan dağınıqdı, ama ev yox. Haradasa 16 dəqiqə falan yolum var. 16 dəqiqədən sonra göstərəcəm sizə zalı. Bəli, çıxdım yola. Amma kameranı hazırda elə bir yerə qoymuşam ki, ani bir hərəkətdə düşəcək kamera. İndi gərək çox yavaş sürüm. Necə zərətik bitə bilər? Bəli dostlar, gəlib çatdım. Hal-hazırda zalın parkindəyim. Bu arada bayağı çəkə bilmədim. Maşında kamera zərf üzü qutardı. Həm də ki, orada qalmırdı deyə saxladım orada görüntünü. Bu arada saçım da günə düşüb. Bura zalın parkingidir. Bunun o tərəfi də çox böyükdür. Mən o tərəfdə içəridə saxlamışam. 3 hətta 4 mərtəbədir. Birinci mərtəbəsində yer yox idi. Gəldim, 2-də saxladım mən. Yəni, çox böyük parking var buranın. Məncə zalın içində çəkməmək kimi bir qayda qanun yoxdur. Hə, bir dənə onu bilirəm ki, paltar geyinib soyunma otağını çəkməməliyəm. Amma zalın içində böyük ehtimal ki, elə bir qayda yoxdur ki, buranı çəkmə. Nəsə, gedək baxaq, görək necə olacaq. Qəşək işıqlı bura. Zalın içi həqiqətən çox möhtəşəmdir. 200 dolara dəyir dəymir bilmirəm, amma çox rahatlıqdır. Yəni, məşq eləmək çox rahat şəkildə məşq edirsən. Alətlərin hamısı yetərincə var, heç kim saatını gözləmir. O cəhətdən zor rahatçılıqdır, ona görə. Bura mən yoxlamaq üçün gəlmişdim ilk ayda, həm də video çəkmək üçün. Amma sonradan bu rahatçılığı görüb burada qaldım. Yəni, peşman deyirəm dedim. Əlimdə kameranı gördülər, heç nə demədilər. Maşallah, kameram çox görünməz, axı. Böyük ehtimal ki, zaldır əşin deməyəcəklər, amma game motoruna gedirəm indi, bura söndürəcəm. Biraz isinib keçirəm məşqə. Bu gün nəsə adam çoxdur burada. İndi görüm video çəkə biləcəm burada. Ümumiyyə yerim çəkə bilərəm. Bu gördüyü hissədə çoxlu aparatlar var. O tərəfdən başlayır. Tam bu hissə ancaq aparatlardır. Bir də arxa tərəfindən qantellər var. Ümumiyyətlə bu tərəfi isinmək üçündür. Burada boks üçün yer var. Nə bilim, orada isinmə hərəkətləri edə bilirsən. Yəni hər tərəfi də belə güzgülərdir. Buranın hündürlüyünə baxın bir dənə, yuxarının hündürlüyünə. Havası çox təmizdir buranın. Məşq elədiyim vaxt heç bir narahat eləmir qoxu. O cəhətdən yaxşıdır. Da hamısı qaçış aparatlarıdır. Kameranı əlmə aldıqca çəkməyə çalışıram. Bir də adamların az olduğu yerlər tabi çəkməyə çalışıram. Çünki bilmirəm, əslində gəlib soruşa bilərəm. Görüm çəkməyə icazə verirlər ya yox. Böyük də onu verirlər, amma mən niyə belə çəkinə çəkirəm bilmirəm. Burada da aparatlar. Yəni, aparatların hamısı təzədir. Orada ağlar da təzədir, bunlar da təzədir. Yəni, içəridə edəcəyim çəkiliyi heç gözləyim kimi olmadı, ona görə də. İçəridə bilmirəm, niyə bəxtimizdən, ya da bəxtimizdən çox adam var, həqiqətən. Hara gedirəm, orada adam var. Düzü çox belə şey olan yerləri çəkməyi də istəmirəm. Adamları bəxt edəyim kimi narahat eləmək istəmirəm, ona görə. It missing you made me stronger. Then I'd be Superman if I fly around the world. It wouldn't take me longer. Then it would you be your man? Çıxdım zaldan. Zalda kamerayı çəkə bilmərim. Ona görə telefonla bəzi görüntülər çəkdim. Onu böyük ehtimal ki, artıq gördünüz. İndi bilmirəm, görək əgər alınsa alınacaq, alınmasa ki, yox. Bu dəqiqə qıraqdan biri mənə baxır deyə ona görə ağzıma gələni danışıram.
Zalın əslində göstərmədiyim hissəsi də var. Çünki soyunma otağını çəkməyə qoymurlar. İçində hovuzu var, sonra soyuq isti hovuzu var, saunası var, buxar otağı var. Saat hazırda 6-7-yə işləyib, indi gedək mağazinə. Özümə bəzi şeyləri almalıyam və onları özümə aldığım zaman da qiymətlərini bəzənsiz göstərməyə çalışacağım mağazindən. İdman yaxşı keçdi bu gün məncə. Haradasa 2 saatdan çox burada qaldım. Yəni enerjim yaxşı idi bu gün, çünki idmandan qabaq yaxşı yemişdim. Düzün siz mən ancaq səhər yediyimi gördünüz. Mən ondan sonra günorta yeməyi yedim, sonra çıxdım evdən. Bir də bəzi işlərim vardı, onları həllədim, sonra çıxdım. Amma bu gün enerjim əlaydı. Enerji də əla olanda idman həmişə əla yedir. Yəni elədiyim məşqi hiss elədim bu gün. Mağazinə getmədən qabaq 1-2 dənə sual cavab vermək istəyirəm tez qısa. Yəni bilməyənlər varsa, sırf bu videonu izləyənlər varsa, mən Instagramda da, TikTokda da videolar paylaşıram. 1 dəqiqəlik, 1 dəqiqə yarımlıq belə. Yəni videolarım əsasən Amerika haqqındadır. Çünki niyə? Çünki burada mən öz həyatımı paylaşıram. Özümə sıfırdan burada həyat qururam və onu paylaşıram ki, gələcəkdə baxıb motivasiyalanım bundan. Yəni mənim kanalımda gördüyünüz videoların hamısı, yəni mənim Amerikada gördüyüm maraqlı şeylər və yaxud da ki, mənim başıma gələn maraqlı şeylər, öyrəndiyim yeni şeylər və yaxud da ki, gələcəkdə baxıb o vaxtı belə şeylər edirdim deyə biləcəyim şeylərə paylaşıram. Yoxsa paylaşmıram ki, məsəl üçün A kişisini gətirim bura, B kişisini gətirim bura. Mənim elə bir məqsədim yoxdur. Elə bir şeyin olmağı heç mənə necə deyim, yəni təsir də eləmir ki, deyim belə bir şey deyirəm. Buna baxan, hətta okey, Azərbaycandakıları keçdim. Amerikadakılar belə, bəzi misal üçün video paylaşmışdım. Orada yazmışam ki, misal üçün Amerikada 10 gün ərzində iPhone 14 almaq olur. Bu ən sadə misaldır. Təbii ki, heç kimin arzusu Amerikaya gəlib burada iPhone 14 almaq deyil. Amma misal üçün belə idi video. Azərbaycanda özüm işləyərək 1 ildə aldığım telefonu qoymuşdum videoda və burada 10 gündə aldığım telefonu qoymuşdum. Bir də yazmışdı ki, hətta Amerikada oxuyan bir tələbə yazmışdı. Nə bilim, insanları aldadırsan elədir, belədir. Yəni mənim videolarımda olan şeylər mənim həyatımda olan şeylərdir. Yəni mənim həyatımda olan bu reallıq sənin həyatında yoxdursa, bu o demək deyil ki, hələ Amerikadasansa, ümumiyyətlə iPhone 10 gündə alınmağını şübhəyə yanaşırsansa, məncə yəni sənin yerin Amerika deyil. Çünki gözümün önündə olan bir şeyi görmürsənsə və əlin çatan bir şeyi eləyə bilmirsənsə, ümumiyyətlə bu ölkədə eləyə bilmirsənsə, həqiqətən sənin yerin məncə Amerika deyil. Bəli, növbəti olaraq da artıq bildiyim qədərilə Work and Travel-da başlayıb qeydiyyatlar. Qeydiyyatlar yox, hətta intervyular başlayıb employerlərlə. Mən məsləhət görərdim ki, New Hampshire və ya Cape Cod kimi yerləri seçin. Çünki New York falan seçməyi heç məsləhət görmürəm. Çünki ora getdiyiniz zaman inanmıram ki, sizin pul yığa biləsiniz yaxşı. Mənim özüm New Hampshire-da olmuşdum. Yəni 10 min üzərində pul yığmışdım, belə deyim. Sizin də yaxşı pul save eləmək istəyirsinizsə, New Hampshire seçə bilərsiniz, Cape Cod seçə bilərsiniz. Yəni bu kimi sırf Work and Travel-ın mərkəzi olan yerləri seçin ki, siz orada ancaq işləyib pul yığa biləsiniz. İş seçimlərini hamıya uğurlar. Çalışın ki, işini seçin. 3 ay ərzində ofisiant seçməyiniz sizin daha çox pul qazanmağınız deməkdir. Yəni bu basır da ola bilər. Basır olduğun zaman 31 aydan sonra ofisiant kəsə bilirsən. Yəni çalışın ki, tipli olan işləri seçin, çay boyu olan işləri seçin ki, siz daha çox pul qazana bilərsiniz. Bunlar Work and Travel haqqında deyə biləcəyim şeylər də hal-hazırda. Əgər Amerikaya gəlib burada ümumiyyətlə Boston-a gəlib bir köməyə ehtiyacınız olarsa, mənə yaza bilərsiniz Instagramdan. Həmişə burada məndən kömək istəyənlərə kömək eləmişəm və kömək eləməyə də hazıram. Yəni yaza bilərsiniz Instagram üzərindən. Bu videonun uzanmağını çox istəmirəm deyə. Bundan sonra davamlı olaraq YouTube videoları çəkəcəm. Mənim videolarımda gördüyünüz. Bilirəm, mən də əslində gəlməmişdən qabaq çox özümün çəkdiyim tipdə videolar çəkən insanların çox videolarına baxırdım. Hətta bir videonu 10 nəfər çəkirdi. Mən onlara baxırdım, çünki mənə maraqlı gəlirdi. Çünki mənim burada xəyallarım var idi. Bilirəm ki, mənim videolarımı, məni izləyənlərin çoxunun da belə bir xəyalları var. Ona görə bura gəlməyi imkansız kimi göstərmək istəmirəm sizə. Deyil də yəni, çünki bilmirəm. Dediyim kimi, bura gəlmək yolları haqqında necə gələ bilərsiniz? Bu demək deyil, gəlib burada qalın. Və yaxud da ki, gəlib qalmayın. Sadəcə gəlin, misal üçün bəziləri gəlib ümumiyyətlə Amerikanı gəzmək istəyir. Deyir ki, mən burada gəlib bir ay gəzib qayıdacam və yaxud da ki, turist kimi gəlib qayıdacam. Fərqi yoxdur. Yəni sırf məqsəd Amerikaya gəlməkdir. Bu da qalmaq, qalmamaq, bu artıq sizin öz seçiminizdir. Mən heç birinə qarışmıram yəni. Sadəcə Amerikanı gəlib görmək istəyirsinizsə, bu haqqda paylaşımlarım olacaq və bundan yanaşı artıq bəzi maraqlı videolar çəkməyi planlayıram. Yəni uzun sözün qısası, qəşəng videolar gəlməyə davam edəcək məncə. Amma Instagramdan davamlı olaraq videolar paylaşıram, ona görə oradan izləyə bilərsiniz istəsəniz. Bu arada özümə belə bir cədvəl qurmuşam. Hər həftə məşq etdiyim zaman özüm üçün qeyd edirəm, nə qədər işləmişəm, nə qədər işləmişəm, hansı şeylərlə işləmişəm. Yəni çünki bunun belə xeyrini çox görürəm. Hər həftə çəkiləri artırıram, yoxsa bunu belə yazmasan, hər həftə eyni çəkilərlə işləsən, heç bir təsir görməyəcəksən. Belə eləməyi məsləhət görürəm hamımıza. Wegmans adında bir marketə gəldim. Yəni bu market əslində digər marketlərə nisbətən biraz daha bahalıdır qiymətləri. Sadəcə məşq yerinin yanında ən yaxın marketdir deyə o birisilərə getməyə vaxt sərf eləmək istəmədim. Ona görə programı bura gəldim. Markete girmişkən gəlin sizə çörəklərin qiymətlərini göstərim. 4.50. Bunların hissəri. Bunların qiymətləri 3.75. Gəlin buna baxaq bu biraz. Bunun qiyməti yazılmayıb, amma bunun qiyməti 2.19-dur. Bəli, bu qiymətlər çörək buraxmama səbəb oldu. Mən indi bir dənə toyuq alacağam buradan özümə. Amma mən istəyirəm yoxdur deyəsən. $800 33-ə 1.59 LB
Böyle bir şey. Bu nedir? 5.14'a elbisi 3.19 elbi. Yok bunlardan istemiyorum hemen. Neyse bunlar ne oğlum belki de. Mənə bundan lazımdır da ama. Neyse qəribə görürsən biraz ama alacağım bunu. 12 dollara 2.49 elbi. Toyuq döşəti. Bir dənə kesef olmayıdım əslində. Bu da görmüşəm bunu götürürüm. Qiyməti 2.19'dur. Bir dənə böyüyü 3 litrliyi 26 dollardır. Bir dənə buduzdan alıram. Qiymət 1.99. Bakıda bunlardan çox alırdım. 2.49'dur qiymət burada. Burada cipslər baha gəlir mənə. Məsələn bunun qiyməti 5 dollardır. Amma yəni niyə 5 dollar verəsən buna? Bakıda bilmirəm. Bakıda məncə belə deyildi. Daha ucuz idi mən gəldiyim vaxtlar. Yəni bu 5 dollara baha dəncə. 4.29'a Oreo. Oraya dedim yazmışdı çay almalıyam bir dənə. Mən çox çay içirəm. Hətta Bakıda olduğum vaxtlar dərs oxuyanda axşamdan səhərə qədər dərs oxuyurdum. Yəni axşamdan səhərə qədər demək olar ki 2 çaynik falan çay içirdim. Ona görə burada özümə çaynik almışam. Hər gün özümə çay dəmləyirəm. Qəşəkdir çay. Kofedən isə çaya üstünlük verirəm. Çaylardan alıram həmişə. Qara çaydır. Qiyməti 3.49'dur. Yazıca düşür bu. Səhər-səhər geri qoyasız qiyməti 6.49'dur. Var deyə almayacağım ondan. Artıq 2 ilə yaxındır Amerikadayam. Hətta 1 il 5 aydır, hətta 2 il olmuyub. Yəni məncə burada yaşamaq öyrəşmişəm artıq. Yəni tam mənim stilimə uyğun həyat tərzi buradadır. Yəni bura öyrəşmişəm demək olar ki. Amma bu o demək deyil ki, ömür boyu burada qalsam. Sadəcə burada bəzi şeylər var. Onları həll edəndən sonra bir də gördünüz, 1 ildən sonra Almaniyadayam və yaxud da ki başqa bir Avropa ölkəsindəyəm və yaxud da Kanadadayam. Sadəcə mən bir yerə sıxışıb yaşamağı sevmirəm. Ona görə hər an hər şey ani qərarla dəyişdirə bilərəm həyatımı. Amma hələ ki Amerika okeydir. Yəni çünki artıq burada dediyim kimi yaşamağı öyrəşmişəm. Mənim üçün burada hər şey əl çatan belə deyə bilərəm. Çünki Azərbaycanda eləmədiyim çox şey burada elədiyim üçün yəni buranı tərk eləmək biraz daha çətin gələr mənə deyə düşünürəm amma bilmək olmaz həyatdır yəni. Bunu maşına qoymadım. Sadəcə boğazımda qalanda sıxılaram deyə ona görə başıma qoymuşam. İndi video çəkirəm deyə böyük ehtimal almaq istədiyim bəzi şeylər yadımdan çıxıb. Amma hələ ki mənə lazım olan şeylər bunlardır deyə ümid edirəm. Bunları alıram. Belə market qiymətlərini tam ətraflı göstərmədim. Onsuz çox videomda var. Yəni görmək istəyirsinizsə gedib Instagramda baxa bilərsiniz. Çünki ən az 3 dənə video çəkmişəm market qiymətləri haqqında. Bir də burada da çəkib uzatmaq istəmirəm. Yadıma düşdü bir şey də almalıydım. Və belə bir protein barları almalıydım. Bu qəşəkdir. Bunun bir dənəsində 290 kalori var. Yəni bu da möhtəşəm bir şey deməkdir. Qiyməti də 19.99, yəni 20 dollar. İçində 12 dənə bar var. Yəni amma çox belə möhtəşəm bir şeydir. Bunu da qoyuram. Bitdi məncə. Əslində mən alış-verişi buradan eləmirəm gündəlik olaraq. Çünki mən normalda Costco var, oradan toplu şəkildə alış-veriş edə bilirik. Gedirik oradan alırıq, aylıq alış-verişi elə alırıq. Belə gündəlik şeylər də bitəndə gəlib buradan alıram və yaxud da ki, bəzi marketlər var, evlərdən alıram, belə. Yoxsa buralar yoxsa bahalıqdır məncə. 5 dənə şey aldım, qiyməti 39.74 tutdu. Demişdim, bahadır bura. Günün sonuna gəldim, daha doğrusu gəldik. Gəldim evə çatdım, gəlib özümə yemək bişirəcəm. Ondan sonra da böyük ehtimal ki, videonu edit edirəm. Bugün sabırın 5-idir, böyük ehtimal ki, sabah paylaşacağım videonu. Belə günlük vloglar gəlməyini istəyirsinizsə, yaza bilərsiniz. Yox, əgər maraqsızdırsa, hansı hissələrə maraqsızdır və yaxud nə kimi şeylər əlavə eləməliyəm, belə bir fikriniz varsa onu yaza bilərsiniz. Amma böyük ehtimal ki, bu kimi vloglar çəkib paylaşacağım. Yəni, həm sizin sualları cavablayıcı tipli videolar çəkəcəm, Həm də ki, burada mənə maraqlı gələn şeyləri çəkib sizinlə paylaşacağam ki, bəlkə nə vaxtsa İsviçrədən bura gələnlər olsa, yəni bu şeyləri qabaqcadan bilin, hazırlıqlı olun. Yəni ümumi belə, başqa suallarınız varsa Instagramdan da verə bilərsiniz, soruşa bilərsiniz. Orada mənə yazılan mesajlara cavab yazıram və yaxud da ki, bu videonun altından da soruşa bilərsiniz. Orada da cavab verəcəm verilən suallara. Videonun sonuna gəldik. Özünüzə yaxşı baxın. Sağ olun.